İstanbul'da yerleşen dünyanın en iri İslam medeniyeti nümunelerine saxlandığı Türk ve İslam Meseleleri Muzeyinde qadim ve nadir Azerbaycan xalçılarının sergisi ve kitap katalogun təqdimat mərasimi keçirilib. Real'ın Türkiye bürosu haber verir ki, 13 Mart tarixinde başlayan sergi 13 iyun tarixine dek devam edecek. Layihanın esas məqsədi Türk ve İslam Meseleleri Muzeyinin koleksiyasında korunup saxlanılan Azerbaycan xalçılarının elmi atribusiya sahasında tədqiqatın aparılmasıdır. Layihə Azerbaycan Milli Xalça Muzeyinin təşəbbüsüyle hayata keçirilir. Azerbaycan medeniyeti çok zengin ve derin tarihi olan bir medeniyetti ve halçalar da bunun bir hissesidir. Onun bugünler böyle bir serginin Türkiye'de açılması çok önemli bir hadisedir. Çünkü İstanbul böyle bir şehirde ki buradan bilirsiniz çok sayıda hariciler, çok sayıda turistler geçir ve onlar Azerbaycan medeniyetini, Azerbaycan halçalarını yakından tanısalar bu çok güzel olur. 3 ay devam edecek sergide Türk ve İslam Meseleleri Muzeyinin koleksiyasındaki 17. ve 19. əsrlərə aid olan 12 ədəd nadir Azerbaycan xalçası nümayiş olacak. Bugün biz TİM, yani Türk İslam ve Türk ve İslam İncesesleri Müzesi'nde toplaşmışız. Çok güzel sergi bugün burada açıldı. Bizim için bu çok elamettar bir hadisedir. Demek lazımdır ki hemen müzeyin koleksiyasında 100'den artık çok nadir ve eski Azerbaycan halçaları korunup saklanılır ve biz 2 il ərzində müzeyle emektaşlık edirik ki bu xalçaların kataloqu yaradaq və onların elmi atribusiya üzərində işləyək və bugün bu layihənin nəticəsidir. Yəni çox gözəl kitab basıldı 2 dildə, türk və ingilis dilində və bu kitabda 60'a yaxın çox gözəl xalçalar var və onların hər tərəfli təsnifatı da verilir. Yəni elmi atribusiya və ondan səfayı bu xalçaların bədii və texniki xüsusiyyətləri də açıqlanır. Daha çox burada Qarabağa, Şirvana, Bakıya və Təbrizə məhsus olan xalçalar qorunub saxlanılır və biz onların 17-ci əsrə, 18-ci əsrə olan nümunələri bu sərgidə göstəririk. İllərdir ki, bu xalçalar muzeyin deposunda qorunub saxlanılırdı. Ekspozisiya daxil olunmamışdı və bizim üçün bu çox vacibdir ki, hal-hazırda bu xalçalar işıq üzü gördü və 3 ay ərzində bu ekspozisiya burada göstəriləcək. Qeyd edək ki, onların arasında Azərbaycan xalçaçılığının unikal qoluna aid Xətai və Çələbi, özünü mükəmməl bədii ornamentlərində Qarabağın gözəlliyini əks etdirən qoca və qədim türk tayfalarının simvolları olan damğalarla bəzədilmiş dağ kəsəmən xalçaları da var.